8-ci suala baxaq. Demək, 2 zəri birgə atdıqda düşən xallar fərqinin 3 olması hadisəsinin ehtimalı. Uşaqlar, 2 zər atılanda mümkün halların sayı 1 zərdə neçə üz var? 6. 2 zər atılanda 6 vur 6. 36 mümkün haldır. Demək, mümkün halların sayı 36 olsun. İndi düşən xallar fərqinin 3 olması ehtimalı. Uşaqlar, xallar fərqinin 3 olması artıq zərin üstündə belə deyək də, indi 36 hal nələrdir? 1, 1, 1, 2 və s. 1, 6. Sonra 2, 1, 2, 2 və s. 2, 6. 3, 1 və s. 3, 6-ya qədər. Sonra 4, eyni qayda ilə 6, 1-dən 6, 6-ya qədər. Və 36 hal bunlar. İndi fərqi 3 olanlar gəlin tapaq. Burada 1-lə 4 var da. 1-lə olanlarda bir dənə fərqi 3 olan 1-lə 4-dür. Aydındır uşaqlar. Bir mümkün hal bu. Daha doğrusu 55 hal bu. İndi ikincidə 2 ilə 5 var uşaqlar. 2 ilə başqa var, 2 ilə 5-dən başqa fərqi 3 olan yoxdur. Keçdik 3-ə. 3 ilə 6. Sonra 4 ilə 1. Düzdür uşaqlar? 4 ilə 1 fərqi nə edir? Birdən fikirləşərsin, mənim 1 ilə 4-ü götürmüşəm, 4 ilə 1-i. 2 dənə zər atılırsa, zərlər fərqli-fərqlidir uşaqlar. Yəni bu zərə 1 düşüb, bu zərə 4 düşüb. Deyirəm, gör üstündə neçə yazılır? Deyirsən 1 ilə 4-dür. Çıxanda 3 eləyir, bəli. Sonra ikinci dəfə atıram, buna 4 düşür, buna 1 düşür. Bunlar fərqli-fərqli hallardır. Götürəcəksiniz bu halda. Aydındır. Sonra 5 ilə neçəni götürəcək inşallah? 5 ilə 2-ni götürəcək, bir də 6 ilə 3-ü götürəcək. Nə qədər hal oldu? Hərəsində bir dənə. Demək, onda hadisənin ehtimalı bərabərdir. 36-da 6. Yəni, qısa gedəcək nə qalacaq? 6-da 1 olacaq. Aydındır. Sonra 39-cu sual. 39. 4 müsbət 8 mənfi ədəd arasında təsadüfən 3 ədəd seçilir. Demək, 4 dənə müsbət ədəd var uşaqlar. 4 müsbət ədəd, 8 mənfi ədəd. 4 müsbət 8 mənfi ədəd arasında təsadüfən seçilmiş 3 ədədin hasilinin mənfi olması hadisəsi. Uşaqlar, diqqət edin. Demək, 3 ədəd seçilir, hasilinin mənfi olması ehtimalı. Demək, hansı hallar var? Hadisənin ehtimalı bərabərdir. Mümkün hallar nələrdir? Ümumi neçə dənə ədəd var burada? 12 ədədin içərisindən 3-ünü seçəcək. Bu kombinezon 12-dən 3-dür. Məxrəcdən qutardır. Keçdik surətə. İndi hasilin 3 olması, mənfi olması üçün biz o 3 dənə ədədi necə seçə bilərik? İkisi müsbət, biri mənfi. Demək, ya bir neçə hal var? Ya 2 müsbət, 2 dənə müsbət, bir dənə mənfi olmalıdır. Hasilin mənfi olması üçün. Ya da hamısı mənfi. Ya da hamısı mənfi olmalıdır. 3 dənə mənfi olmalıdır. Başqa hal var uşaqlar? Demək, bu ya da dediğimiz halda aralarında ne olacak? Üste gəlir. Yox. Və dedim bax, məsələn 2 müsbət və 1 mənfi və ya 3 mənfi. O və yanın yerində üstə gələcək. Demək 2 müsbət kombinezon 4-dən 2 vurulsun və deyirəm çünki burada. 8-dən 1 və ya üstə gəl olacaq. 3-ü də mənfi. Kombinezon 8-dən neçə? 3. Aydın inşallah. Neysə bunu hesablayarsın. Sonra növbəti 42-ci suala baxırıq. 42-ci sualda mağazada satışda olan telefonların 60% xarici, digərləri yerli istehsaldır. Demək 60% xaricidir, 40% də yerdə nə qalır? 40% də yerli istehsaldır inşallah. İndi bizə deyir ki, xarici istehsal olan telefonların 5%, yerli istehsal olan telefonların isə 20% xətalıdır. Xaricilərin 5% xətalı. Xətalı xaricilərin 5% isə 60-ın 5% nə qədərdir inşallah? 3 eləyəcək, düzdür? Demək 3% xətalı xaricilərindir. Sonra bizimkin isə yerli olan isə 20% xətalı. 20% xətalı o da neçə faiz edir? 8% xətalı edir. İndi bizə nə deyir? Mağazadan telefon alan müştərinin xətası olmayan telefon aldığına görə, xətası olmayan telefon alıbsa, o 60% xarici idi, 3% xətalı idi. Xətası olmayanlar neçə faiz qalıb burada? 57%. Bəs bizimkinin 40%-in 8%-i xətalı idisə, yerdə nə qaldı? 32% xətası olmayan. Deyir, xətası olmayan telefon aldığı məlumdursa, onda hadisənin ehtimalı mümkün hallar gəlib hardan seçim eləyəcək biz xətası olmayan telefon almaq üçün? O neçə faiz edir? 89%-in içindən seçim eləyəcək. İndi bizə deyir ki, bunun yerli istehsal olması, yerli istehsal neçə faizdir uşaqlar? 32%. Demək, faizlə işimiz yoxdur, 89-da nə olacaq uşaqlar? 32 olacaq. Aydın uşaqlar.
Sonra 47-ci sual. 47 deyir, kinoteatrda yerlərin yerləşmə sxeminə əsasən növbəti alıcının təsadüfən seçdiyi yerin A və ya C sırasında olması hadisəsinin ehtimalı tapın. Uşaqlar, burada şəkildə bəzi yerlər doludur, fikir verin orada. Bilet alınmış yerlər var, bir də bilet alınmayan yerlər var. Ağ yerlər boş qalan yerlərdir. Artıq yeni gələn müştəri ağ yerləri seçim edə bilər. Onda biz mümkün halları ağ yerlərdən seçim edə bilərik. İndi ağ yerlər nə qədərdir uşaqlar? Onu saymağa kömək edin. Nə qədərdir? 2, 5, 10, 12, 14, 15 dənə doludur. Nə qədər idi ümumi? 25 dənə deyil, yox, çox idi. 25 dənə qaldı. Hə, ağ yer 25. Demək, ağ yer 25 isə, onda hadisənin ehtimalı bərabərdir. 25. Deyir, A və ya C sırasında olması. A nə qədər qalıb, C nə qədər və ya dediyinə görə toplayacaq. A'lardan qalan boş yerlər uşaqlar 3, 6, 8. C'lərdən boş qalan yer 2, 4, 6, 7. 8, 7, 15. 25'te 15. Bu da 5'e kısa gidecek. 5'te 3 yani 0,6 olacak. Aydın uşaqlar. 0,6 C variantı. 48'in sual. Deyib, bütün iki rəqəmli natural ədədləri ayrı-ayrı vərəqlərə yazaraq torbaya atdılar. Demək, bütün iki rəqəmli ədədlər. Bu sual deyəsin, keçən dəfə baxmışdıq, hə? Evet, baxdıq. Bütün iki rəqəmli ədədləri deyir, ayrı. Hətta sayını tapmaqda da çətinlik çəkmişdik. Demək, iki rəqəmli ədədlər başlayır neçədən neçəyə? 10-dan 99-a qədər. Yəni, neçədən ədəd var? 90 dənə ədəd var. İndi bizə deyir ki, təsadüfən seçilən bir vərəqin üzərindəki ədədin 7-yə tam bölünən ədəd olması hadisəsinin ehtimalı tapılır. Düz baxıram da suala. Deyir, torbadan təsadüfən seçilən bir vərəqin üzərindəki ədədin 7-yə. İndi deyin görüm, bu iki rəqəmli ədədlərdən neçəsi 7-yə tam bölünür. Biz dedik, silsilə ilə tapa bilərsiniz. Məsələn, biraz da çox olsa silsiləyə ehtiyac var. Burada ehtiyac yoxdur uşaqlar. Bir rəqəmlərin içində bir dənə 7-dir, 7-yə qalsın. Yəni biz 99-u bölürük 7-yə. Natam qismətdən birini çıxacaqca. Çünki bir dənəsi 7-yə bölünür. Bu da nə qədər eləyir? 14 eləyir, nə qədər qalır? 14 dənənin biri bir rəqəmlidir. 14-dən birini çıxıram, nə qalır? 13. Demək, 13 dənə iki rəqəmli ədəd var ki, 7-yə qalxısız bölünür. Bizdən istəyir ki, 7-yə bölünməsi ehtimalı tapın. Onda hadisənin ehtimalı bərabər 90-da 13 olacaq. 90-da 13. C variantı. 50-ci sual uşaqlar. Deyir, A çoxluğu 1, 2, 3, 4, 5. A çoxluğu 1, 2, 3, 4, 5. Çoxluğunun alt çoxluqları arasından təsadüf olaraq seçilmiş birinin ardıcıl natural ədədlərdən ibarət iki elementli çoxluq olması hadisəsinin ehtimalı. Uşaqlar, deyir, bunun alt çoxluqların içərisindən seçin. Bunun nə qədər alt çoxluğu var? 200. Onda bunun mümkün halların sayı, alt çoxluqların sayı olacaq. 200'sü 5 olacaq. Yəni nə qədər? 32. İndi bizə deyir ki, alt çoxluqları arasından təsadüfi olaraq seçilmiş birinin ardıcıl natural ədədlərdən ibarət iki elementli çoxluq olması. Onda ardıcıl natural ədədlərdən ibarət iki elementli çoxluq burada nə qədər ola bilər? 1 ilə 2 ola bilər, 2 ilə 3 ola bilər, 3 ilə 4 ola bilər, bir də 4 ilə 5 ola bilər. Başqa ola bilər uşaqlar. İndi 1 ilə 2-ni götürmüşəmsə, 2 ilə 1-i götürə bilərəm. Çünki bərabər çoxluq olur, onu da saya bilmərəm də. Çünki 1-2-ni artıq götürmüşüm. Demək nə qədər oldu? 32-də 4 olacaq. Ehtimal olacaq 32-də. Bu da hesaba gelecek 8'de 1. Ben alayım. 51'de 54'tür. 51. 51'in 2 zər atılanda düşən xalın biri 5. Demək 2 zər atılır. Yenə 2 zər atılırsa uşaqlar, mümkün halların sayı 6 üstü 2. Yəni 36. İndi bizə nə deyir? Deyir ki, düşən xalın biri 5'dir. Digəri sadə ədəd və cəmin tək ədəd olması hadisəsinin ehtimalı. Demək, birinin 5, digərinin sadə ədəd və cəmin tək ədəd olması. Sadə 5 ilə hansı sadə ədədi toplayanda cəm də tək eləyər? 5 ilə 2 ola bilər. Başqa var uşaqlar? 5 ilə 3 yox, sadə olsun. 5 ilə 6. Sadə və tək. Aydın uşaqlar? 5 ilə 6. Demək, burada 2. Cəmi sadə ol. Bir dəqiqə deyir.
digəri sadə ədəd, hə, digəri sadə, bu olmayacaq. Altı sadə. Digəri sadə ədəd və cəmin təkə tutulması. Demək, birincinin 5, ikincinin 2 düşməsi ehtimalı bizdən istəyir. Birincinin 5, ikincinin 2 düşməsi. 2 zər atılanda dedik mümkün hallar nə qədərdir? 36. 5 olmaz 2 var. Demək 5, 2 də ola bilər. Hə, burada 2, 5 də ola bilər. Çünki neçədə nəzər atılır? 2 də nəzər atılırsa, həm də bunun tərsi də ola bilər. Demək olacaq nə? 36-da 5, 2, 2, 5. Nə qədər olacaq? 2. O da gedəcək nə qalacaq? 18-də 1. Yaxşı, növbəti 52-ci suala baxırıq. Deyək 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Rəqəmlərindən, rəqəmlər təkrar olunmamaqla düzəldilməsi mümkün olan bütün 5 rəqəmli ədədlər. Uşaqlar, bu rəqəmlər təkrar olunmamaqla 5 rəqəmli ədəd düzəldiriksə, bu nə olar uşaqlar? 5 faktorial olacaq deyil, öz aralarında yerləşmə olacaq. Çünki eyni rəqəm yoxdur burada. Demək, bunun mümkün halların sayı 5 faktorial, yəni nə qədər edir burada? 120. İndi görək, 52 hal nədir? Təsadüfən götürülmüş birinin 12 ilə qurtarması ehtimalı uşaqlar. İndi gəlin 5 rəqəmli ədədin 5 dənə xana çəkirəm uşaqlar burada. 12 ilə qutaran ədədlərin sayını tapaq. 12 ilə qutarması üçün sonu 2 ilə qutarmalıdır. Burada bizim üçün seçim şansı neçə dənə 2 var bu ədədlər içərisində? 1 dənə. Demək sonunun 2 olması üçün mənim üçün seçim şanslarımız sayı 1 dənədir. 12 ilə qutarmalıdırsa burada da 1 gəlməlidir. Onda mənim üçün burada 1 seçmək üçün neçə dənə şansım var? 1 dənə. Yenə 1 olacaq. Artıq 1 ilə 2-ni işlətdim mən. Neçə dənə ədəd qalır burada? Olacaq 3, 2, 1. Yəni bunların hasılı. O da nə qədər eləyəcək? 6. Demək, əlverişli hal 6 dənə olacaq. 12 ilə qurtaran 6 dənə ədəd var. 12 axırda gələcək. 3, 4, 5 öz aralarında yerləşmə eləyəcək. O da 3 faktorial dəfə. Yəni 6. Aydındır. Demək, hadisənin ehtimalı olacaq 120-də 6. O da ixtisar gedir 20-də 1 olacaq. 55. Tarix fənni üzrə 40 biletdən 18-də Şah İsmail Xətai haqqında sual var. Demək, ümumi 40 biletdir. 18 dənəsi Şah İsmail Xətai haqqındadır. Hər biletdən bir sual var. Təsadüfən seçilmiş 2 biletdə, uşaqlar, 2 dənə bilet seçilirsə, onda ümumi nə qədər bilet var idi? Kombinezon 40 elementdən 2 olacaq. Deyir ki, təsadüfən seçilmiş 2 bileti də Şah İsmail Xətai haqqında sualın olmaması ehtimalı. İndi deyəcəm 40 dənə biletin 18-də Şah İsmail Xətai haqqında məlumat varsa, 32-sində yoxdur, 22-sində yoxdur uşaqlar. Onda surətdə biz kombinezon 22 elementdən 2 yazıyıq. Aydın uşaqlar? Demək, olmaması deyir. Məsələn, desəydi birində olsun, birində olmasın, onda artıq birin olanların içindən seçəcəkdik, kombinezon 18-dən 1. Digərini olmayanların kombinezon 22-dən 1. Bu cür seçiləcək. Neysə, bunu hesablayıb yazarsınız. 61-ci son suala baxaq uşaqlar. Demək, bizə bir çevrə verib və kəsən verib. Kəsənin üzərində nöqtələr verib. A, B, C nöqtəsi çevrənin üzərinə düşür. Burada D var, Y, F. Burada X-i çevrənin üzərinə düşür. Uşaqlar. C-lə D çevrənin üzərinə düşən nöqtələrdir. Bizə deyir ki, nöqtələr bir düzxət üzərindədir. Bu nöqtələrdən təsadüfən seçilən 2 nöqtədən. Uşaqlar, 2 nöqtə seçilirsə, kombinezon 6 elementdən 2 olacaq. Seçilmiş 2 nöqtədən yalnız birinin çevrəyə aid olması. Bəzən uşaqlar burada nəyə çalışır? Yalnız birinin çevrəyə aid olması deyir, kombinezon 2 elementdən biri seçir, qalanı seçmir. Çünki o deyib ki, yalnız biri aid olsun. Bəs biri aid olsun, o birisi nə olsun? Demək, o birisi də nə olsun? Aid olmasın. O birisini də aid olmayanların içindən seçəcəksiniz. Kombinezon 4 elementdən 1 olacaq. Aydın uşaqlar var. Orada demir ha, biri aid olsun, biri olmasın. Elə deyir ki, yalnız biri aid olsun, yəni o demək ki, biri olsun, biri olmasın. Birdən də aid olmuyor. Əgər 2 dənə seçiriksə, bu tamamlanmalıdır, yadınızda qalsın. Məxrəcdə 2 yazmışamsa, surətdə bu birləri toplayanda 2-ni verməlidir, mütləq verməlidir. Aydındır. Bunu da hesablayırsınız, bu da 61-ci cavab olur. Sağ olun.